Real təbriklər. Bu oyunda dubl elədin. Komandamız qalib gəldi. Təəssüratlarını bölüşərdin. Əvvəla təbrikə görə təşəkkür edirəm. Yəni birinci oyun idi. İstər-istəməz komandada biraz hər zaman çempionatlar elədi ki, birinci oyunlar hər zaman çətin olur. İstər-istəməz başlayanda biraz hiss eləyirdik ki, komandada həyəcan vardı. Amma oyunun gedişatında heyətimiz yaxşıdır. Yəni Premier Liqa görmüş futbolçular var. Yavaş-yavaş o həyəcanı üzərimizdən atandan sonra başladıq oyunu normal oynamağa. Və şükürlər olsun ki, necə deyirlər, bugün qol vurmaq mənə nəsib oldu. Yəni komandaya kömək eləyə bildik. Çalışacağıq ki, qələbələrimizlə Lənkəran azarkeşləri, Lənkəran xalqını sevindirəm. Eşan, təbrik edirik. Sizin komandanız bugün qalib gəldi. Öz təəssüratlarını bölüşərdin. Çox sağ olun, gəlmişsiniz. Əziyyət çəkmişsiniz. Uşaqlarla çıxdı, hamımız söz vermişdi ki, bir nəfər kimi inşallah qalib gəlmək üçün. Sağ olsun, bu pollərdə uşaqlar əllərindən gələn nədir, hamısı onu elədi, əziyyət çəkdi. Vuruşmaq lazım idi, sona qədər vuruşduq. Şükür olsun, Allah qalibiyyətini nəsib elədi. Səncə hansı qoldan sonra oyun tamamilə dəyişdi? O əsas bizlər üçün necə, o 1-1-dən sonra, ikinci qoldan sonra biz üçə bilirdik ki, vuracaq. Sadəcə qabaqda vaxtında sıxıb, üçüncü qol gələndən sonra üçə komanda rahatlaşdı ki, ya inşallah gəldi gələcək, şükür olsun. Dördüncü qol da gəldi. Uşaqlar da hamısı əziyyət çəkdi. Burdan həm uşaqlara, həm də rəhbəriyə əziyyət çəkib gələn azarkeşlərə təşəkkür edirəm. Çox sağ olun. Emin müəllim, bugün komandamız qalib gəldi ilk oyunda, yəni region liqasında ilk qələbə əlbəttə ki, əlamətdardır. Siz bu komandanın vitse-prezidenti olaraq öz təəssüratlarınızı bölüşərək nə demək istəyirdiniz? İlk öncə hamıya təşəkkürümü bildirirəm, başda affı olmaqla. Elxan müəllimə minnətdarlığımı bildirirəm ki, bu gözəl birinciliyi təşkil ediblər, region liqası. Və qələbə ilə bağlı onu demək istəyirəm ki, hamınız bu meydançanın vəziyyətini gördünüz, meydança tam standartlara cavab verməsə də ilk oyunda, səfər oyunumuzda 4-1 hesabı ilə qələbə, bu çox böyük yüksək bir nailiyyətdir. İnşallah ki, ardı gələcək. Tamaşaçılarımıza minnətdarlığımızı bildiririk. Burada da bizi tək qoymadılar. Arası bir 150 nəfərə yaxın tamaşaçı gəlmişdi. Hamısına minnətdaram. Və komandamı bir daha təbrik edirəm. Hər birini ayrılıqda öpürəm, bağrıma basıram. Səfərdə ilk oyunda 3 qalınan, hətta 4-1 qələbə çox gözəl bir nailiyyətdir. Uğurlarımız bol olsun. Minnətdaram. Həmişə bizlə siz, bizim əziyyətimizi çəkirsiniz, var olun. Təşəkkür edirik. Daim qalibiyyət tərəf.